buyurur ey insanlar, Allah ay size tərəf gəlir, özüylə bərəkət, rəhmət və bağışlanma gətirir. Amma təqvalı alim xalqın içində hidayət çırağıdır. Vücudu başdan ayağa bərəkətdir. Dünən axşam bir alimin həyatından oxudum. Ürəyim istədi elə bugün bunu sizə danışım burada. Təqvalı alimdir. Hacı Şeyx Qulam Rıza Fəqih Yəzdi adında alimdir. Baxırsan, görürsən ki, təqva nəticəsində Allah üçün xalqa xidmət etməkdə ad çıxardıb. Əlinə gələndir vücuhat, xüms, zəkat ki, özünün də haqqı var da, ruhaninin xümsdən haqqı var. Amma deyir, bir manat özünə xərcləməzdi. Bir manat da, bir qəpiyi də özünə xərcləməzdi. Deyirlər ki, müharibə zamanı idi, şəhərdə yaşayan yahudilərə, zərdüşt dinində olanlara kömək edirdi. O öləndə deyir, matəmə qərq olmuşdular. Başqa dindən olan insanlar. O dünyasını dəyişəndə belə idi. Çox yaxşı insan idi. Elə bir mələk idi. Mələk kimi də gəldi, getdi. Allah ondan razı olsun ki, kəsib küsublara çox əl tuturdu. Çox xeyirxah adam idi. Hamının qeydinə qalırdı. İnsan pərvər adam idi. O kimi insan gəlməyəcək həyata. Bax, bu xanım Rus qonşudur, Rusdur. O ölən gündən bu özünü öldürür. İçində narkomanları yola getirmişdi. Çəkib bir şey inama, çeylib, çox gözəl insan. Bir qonşum yumurğan döşəkdə də ağlamaqdan yorulmuş. Vuruyub bu gözyaş. Allah rəhmət eləsin. Təqvalı alim bax belədir. Bir ölkəyə bəzən nicat verir valla. Bir şəhərə nicat verir. İndiki şəraitdə bəli bir ölkəyə də nicat verər. Çünki faydalanma imkanları indiki zamanda çoxdur. Təqva zəxir eləyək bu ayda, mübarək Ramazan ayında. Təqvaya riayət eləyək.